Araz Zeynalov 1961-ci il iyulun 7-sində Bakı şəhərində jurnalist ailəsində dünyaya gəlib. 1978-1983-cü illərdə Bakı Dövlət Universitetinin jurnalistika fakültəsində təhsil alıb. Əməkdar jurnalist, Qızıl Qələm mükafatı laureatı Hidayət Zeynalovun oğludur. O həm də Ayet kimi tanınan azərbaycanlı repçi Orxan Zeynallının atasıdır. Arazın qəribə manerası var idi, onu tanıyanlar bilir. O insanlar haqqında danışanda ad və soyadını deyirdi. Həmişə burada otururduk. Yerində buradı. Burada otururduk başda. Həm yazı texnikası etibarilə, həm də insan kimi çox çətin adamlarla işləyir və mən ona deyirdim ki, sizi Koroğluya bənzədirəm, dəliləriniz var çoxlu. Sizdən yalan danışmazdı, işsini aldatmazdı, işsinin müdafiəsində durardı, işçisinin mənafeyini heç kimə qurban verməzdi. Və bu, ən böyük keyf əsərdən biri idi. Evimizin yanında maşın yolun qırağına çıxdıq və atamın bir dostu bizi maşından gəlib götürəsiydi. O da haradasa bizdən 10 dəqiqə aralıda yaşamağına baxmayaraq, bir 40 dəqiqə bizi gözlətdi. Bilirsiniz ki, o kübar bir ailədə doğulmuşdu, böyüyüb boya başa çatmışdı. Onun özündə də bir kübarlıq var idi. Arazın anası Məryəm xanım Həsənzadə də çox məşhur nəslin nümayəndəsi idi. Onun Arazın babası, ana babası Hacı Zeynal Abdın Tağıyevin bacısı oğlu idi. Bax, bir də düşünürəm, bəlkə də o gözü toxluq, kübarlıq, özünə arxayın olmaq, yəni bəzi keyfiyyətlər var idi ki, Arazda da oradan bu onun şəxsiyyətini müəyyənləşdirdi. Bəlkə də o genetika ilə bağlı idi. O ataların bir deyimi var, deyir, evdə pişməyib, qonşudan gəlməyib. Amma bizdə qardaşımla həm evdə pişmişdi, həm qonşudan gəldi. Çünki o vaxt atama verilən bina mərkəzi komitənin nomenklaturalarına verirdilər və orada ətrafımız hamısı demək olar ki, ziyalılar idi. Yəni, evin içində də eyni mövzuydu, çölə çıxanda da çöldə eyni mövzuydu. Araz o dövrün çox məşhur bir jurnalist sayəsində dünyaya gəlmişdi. Atası Hidayət Zeynalov və anası Məryəm xanım Həsənzadə, onlar hər ikisi Komünist Partiyasının orqanı olan Komünist qəzeti idi. Hər ikisi orada çalışırdılar. İkinci sinifdə oxuyurdum. Çox bağlıydım mən. Mən məsəl üçün məhəllə psixologiyasına çox bağlıydım. Araz həmişə mənə müəyyən dərəcədə nəsihətlər verirdi. Çağırdı mənə həyətdən ki, bəs nə edirsən? Dedim, heç nə. Demişdi ki, biz dostlarımızla gedirik çörək yemək. Sən gedək, qoşula bizə gedək çörək yemək. Onda o artıq birinci kurs tələbəsi idi. Bizə gəldik, oturduq bunlarla. Mən də başladım bunlara qulaq asmağa. Gördüm, şeir deyirlər, Füzulidən deyirlər, Sabirdən deyirlər, maraqlı söhbətlər eləyirlər. Mən də belə baxırdım, çünki mən o vaxt Kriptovda biz ancaq Aydın Çik, Tahir, Nizami Rəmziyə qulaq asırdıq da belə deyə. Halbuki evdə mühit başqa idi, amma evdəkilər nə bilə bilərlər ki, sən küçəyə çıxanda hansı mühitə düşürsən. Arazı o mühitdən uzaq idi, mən amma biraz meyilli idim o mühitə və təbii ki, Arazın təsiri altında məhz mən o mühitlə sağollaşdım və istiqamətimi həyatda dəyişdim. Ona görə Araz mənim üçün çox ciddi avtoritet idi və sona kimi də belə oldu. Çox qəribədir ki, baxın, Hidayət əmi özü bunu deyirdi ki, mən deyirdi, istəmədim ki, uşaqlarım harım böyüsünlər, istəmədim uşaqlarım çox belə dəbə uysunlar və ona görə hər yayın iki ayını onları göndərilmiş Qədəbəyə, öz qohumlarının evlərinə. Niyə ki, millətə yaxın olsunlar, xalqa yaxın olsunlar? Mən jurnalistika fakültəsinin 3 qrupunda oxudum. Amma mənim üçün həmişə örnək Arazgilin qrupu idi. Çünki onlar bu yaşlarına qədər bir-birinə əlaqəyə kəsmədilər. Biz tələbə vaxtı bizdə tələbələri dərs qutarandan sonra tədris ilinin sonunda pambığa aparırdılar, pambıq yığımına aparırdılar ayrı-ayrı onlara. Biz iki dəfə pambıq yığımında olmuşuq.
yani öğretmemişti bu şeylere. Uşaqlar var idi bizdə, kənd uşaqları var idi, yaxşı uşaqlarımız, böyle yaxşı yığa bilirdilər. Biz elə bütün gün səhərdən gələndən axşamacan fikirləşirdik ki, 30 kilo normal qoymuşlar, bu 30 kilo biz necə yığacağız burada. Bir də görsən ki, biraz yalandan belə nəsə eşələnirdi orada, qızlar kömək edirdilər bizə, hələsi gətirib 2 kilo azad belə pambıq verirdilər, 10 kilo olan kimi biz arxayınlaşırdı buydu. Bu insan üçün həyatda biz gənclikdən özü bilirsiniz də cavanlıq olur, cürbəcür situasiyalar düşürsən, ne edirsən, o bütün situasiyalardan əsas burada kişilik eləmək, dostluğu sübut eləmək, bu onun əsas kredası idi. Durduğumuz yerdə, mən durduğum yerdə, arxada Nərimanov prospektidir, o zaman Nərimanov idi, Cavid prospektidir. Belə bir stol var idi, stol. Və bu stolda biz universitet, deməli, dərs bitəndən sonra mən deyirdim ki, Asif, məndə yaxşı türk kasetləri var, təzə göndəriblər, bizə gətiriblər. Gedə bir Güldan Qarabacaya qulaq asaq. Və biz həftədə heç olmasa iki dəfə gəlirdi bu məkana. Bu məkana gəlməyin özündə də bir özəlliyi ondan ibarət idi ki, valideynlərim mənim işdə olurdu və bu müddət ərzində bir boşluq idi. Bax, bu stolda, bax, burada stol var, indi yoxdur. Çay dəstgahı qurulardı və biz o çayı içə-içə bir-birimizə xoş sözlər deyərdik. Və mən sizə deyim ki, nəyə görə burada bəlkidir ki, yəni bir var dərs vaxtı, tənəffüs vaxtı, bir də var ki, insanlar oturur, çay içə-içə bir-birinə xoş sözlər deyir, dostluqdan danışır, oradan danışır, buradan danışır. Və ən maraqlısı da odur ki, yəni 17 yaşlı uşaqların bir-birinə dediyi sözlər ən gözəl sözlərdir. Ona görə ki, o zaman nə pul var idi, nə vəzifə var idi, nə təmənna var idi. Ancaq sırf gənclərin duyğularından irəli gələn hisslər. Ümumiyyətlə, bizim nəsil əsiyyəcəkdir. Biz çünki keçid dövrünə düşdük. İctimai siyasi formasiya dəyişdi, ümidlərimiz dəyişdi, inamlarımız dəyişdi, mayakımız yox oldu, kommunizmə gedən bir nəsil birdən-birə kapitalizmə getməli olduq. Yəni, Azərbaycan bir imperialın əsarətində olan sonra müstəqillik qazı. Yəni, bizim üçün dəyişikliklər çox oldu və onlar da hamısı təbii ki, çətinliklərlə başa gəlirdi. Bu, ümumi bir faktdır ki, o vaxtı sosial rifah ümumi olaraq Bakıda yaşayan bir çox insanda olduğu gibi bizdə də yaxşı deyildi. Amma indikindən daha böyük mehribançılıq var idi. Çünki 6-7 yaşlı uşağın tədbirinə 7-8 ailə gəlirdi. Yəni, hərəsi 4-5 nəfərdən var. 30 nəfər balaca evə yığışırdı. Jurnalist kanalında pik dövrü 90-cı illərdir. Müstəqidən sonra Azərbaycan Jurnalist Kansı yəni inkişaf edən xətlə üzü yuxarı getdi. Yəni indinin özündə belə Azərbaycan jurnalistikasını çinində daşıyan 90-cı illərin uşaqlarıdır, 90-cı illərin jurnalistləridir. Yəni o jurnalistikadır. Araz müəllim kadr yetişdirən adam idi və o kadrda sağa sola xərcləməyi sevmirdi. Məsələn, yanına insanlar gələndə işləmək istəyən jurnalistlər gələndə ola bilərdi ki, həmin jurnalistlər haqqında, məsələn, oradan öyrə gəlsin, buradan biri desin ki, yaxşı jurnalistdir, biri desin, yox, bununla heç bir qabiliyyəti yoxdur filan. Araz mənim heç kimin tuta bilmədiyini həmin adam da tuturdu, düzgün yönəldirdi və o adam da gedirdi, çox yaxşı bir qələm sahibi olurdu. Və Araz müəllim bir məqamda deyim ki, o peşəkarlığı sezirdi və dəyərləndirirdi. Mən hələ məktəb vaxtımdan istəyirdim jurnalist olmaq, idi, deyəsək, 8-9 sinif. Ondan 11-ci sinif qutarandan sonra istədim ki, praktikant olum. Gəldim bura, 3 həftə, 4 həftə işləmişdim tərcüməçi kimi və Araz müəllim mənə demişdi ki, tərcüməçi kimi mənə görmək istəmir, istəyir ki, jurnalist kimi olum. O vaxtdan bugünə kimi mən Vestiyazda jurnalist kimi fəaliyyət göstərirəm. Mənim özüm Araz müəllim yanına gələndə 18 yaşım var. 1996-cı ildə. Gəldim yana. Dedi ki, get bir iki yazı yaz, nəsə yazdım, bizim şöbə müdürü gedib Araz müəllimə demişdi ki, yox, bundan bir şey çıxası deyil. Sonra özü çağırdı yanına, Salvador Dalinin şəkilləri olan almanaxı açdı qabağımıza, qoydu belə.
Orada bir əsər vardı Dalinin. Yaddaşın daimiliyi, Pastanya Stopamit. O onu göstərdi və dedi, get buna yazı yaz. Doğrudan da Araz müəllim əsl dostluq ediləcək bir adam idi. Sədaqətli bir adam idi, sadiq adam idi. Ona arxa durub, ona arxa çevirib, hərbidə belə bir söz vardı, çəkilədə getmək olardı. Araz bir insan sərrafı idi. Araz insanları gözəl tanıyırdı. Az müddət lazım idi ki, Araz bir insan haqqında artıq bürək formalaşsın onda. Burada APA'da kifayət qədər tanınan və məşhur imzalar işləyiblər zamanında. İndi də çalışırlar və məşhur imzaların da çox məşhur kaprizləri olur. Mən hər zaman deyirdim, Araz mənim çox çətin jurnalistlərlə işləyib. Karakteri etibarilə, ümumiyyətlə, həm yazı texnikası etibarilə, həm də insan kimi çox çətin adamlarla işləyib. Və mən ona deyirdim ki, sizi Koroğlu'ya bənzədirəm, dəlləriniz var çoxlu. Ədəbiyyat saytımızda bir neçə problem olmuşdu və bir gün gəldi mənim yanıma söhbət edəndə dedi ki, mən elə bilirdim ki, mən əslində burada doğrudan da ən çətin iş mənmişim olubdu. Siz həmişə məni Koroğlu'ya bənzədiriz, amma deyəsən Koroğlu sizsiniz. Mən sadəcə dəllərin bir taboruna rəhbər eləyən şəxsəm. Araz müəllim bu məsələlərdə kifayət qədər, yəni sözə münasibətlə ən əsəbi insanı belə sözlə kifayət qədər sakitləşdirə bilərdi, hətta özündən üzr hissətdirə bilərdi. Yəni, o qədər peşəkar idi sözə münasibətdə. Sözə münasibətdə peşəkar olmadan çox çətin olan söz adamları ilə işləmək mümkün deyil. Yəqin ki, 97-ci, 96-cı illər olardı. Evimizin yanında maşın yolun qırağına çıxdıq və atamın bir dostu bizi maşından gəlib götürəsiydi. O da haradasa bizdən 10 dəqiqə aralıda yaşamağına baxmayaraq, bir 40 dəqiqə bizi gözlətdi. Bunu çox gözəl xatırlayıram. 4 yaxın maşını saxladı ki, Araz müəllim, hara gelirsiniz, aparaqsınız. Və biz də bəlli, yəni adam gözləyirdi atamın dostunu. Görə hamısına təşəkkür edib yola salırdı. Mən də belə baxırdım ki, yəni bu qədər insan, biri onun sürücüsü idi, biri tanışı idi və belə yəni hamısı işlə bağlı. Düşünürdüm ki, yəni özünün heç maşını yoxdur. Yəni bu qədər adam maşını ilə ona nəsə xidmət göstərməyə can yandırır, amma özünün maşını yoxdur. Bu məsələdə atam yəni materializmdən çox uzaq bir insan idi. Onun üçün başqa dəyərlər var idi. Yəni iş əsnasında olduğu vəzifələrdə əslində çox böyük evlərə, maşınlara sahib ola bilərdi. Amma o daha çox işini düzgün formada yerinə yetirmək, daha çox ehtiyacı olan insanlara maddi mənəvi yardımcı olmağa meyilli idi və karyerası boyu çox insan əlindən tutub. Gənc əməkdaşdan soruşa bilərdi ki, xeyr olun, niyə qanın qaradır? Sən deyirdi ki, nə bilim, tutaq ki, evdə kimsə, nə bilim, harası ağrıb, xəstədir. Göl deyək ki, hansı xəstəxanadadır filan, öz əlaqələrini işə salırdı. Yəni, işçinin də qeydinə qalırdı. İşçi də ona görə ona münasibəti həmişə adekvat olurdu. Harada işləməsindən, hansı vəzifədə işləməsindən aslı olmayaraq, öz işinə vicdanla yanaşırdı, peşəkarcasına yanaşırdı, məsuliyyətlə yanaşırdı. Mən Araz müəllimi çoxdan tanıyıram. Araz müəllim hələ mən bugün qəzetində müxbir idim və Araz müəllim o zamanın çox məşhur olan bir qəzeti var idi, Panorama qəzeti. Həmin qəzetin baş redaktoru idi və mən ondan müsahibə almışdım və həmin vaxtda özünə də, həmin müsahibə də arxivlərdə qalırsa, orada demişdim ki, mən arzulayaram ki, nə zamansa sizin kimi insanla bir yerdə işləyim. Amma təbii ki, onda mən bilmirdim, gələcəyim, böyük bir media qrupun rəhbəri olacağım və s. Onda Araz müəllim son dərəcə böyük bir təxminən 90-100 nəfərlik komandası olan Panorama qəzetinin rəhbəri idi. Siyasi ampulada Panorama qəzeti öz fəaliyyətini dayandırdı. Və o dayandırdı, halbuki Arazın sırf peşəkar jurnalistikə ilə məşğul idi.
sırf peşeri jurnalistika ve tabii ki nəzərə alaraq ki biz Mərkəzi Komitənin nomenklaturasının evində böyüşmüş, bizim dövlətçilik çok önemli bir şeydir. Həm onun için, həm mənim için. Hə. Və bir uzun müddət araz işsiz qaldı. İlde artık yadıma gelir ki o yani yeni iş hayatına başladı VSAS gazetinde, VSAS internet portalında. Mən onun bu aktivlikle bağlı sevincini çok güzel hatırlıyorum. Çünkü onun için bu medya sahasında nəsə etmek çok önemliydi. O medyaya bir övladı kimi yanaşırdı ve düşünürdü ki onun verə biləcəyi töhfə çoxdur və bunu mütləq şəkildə paylaşmaq lazımdır. Çox önəmli bir şey oydu ki, APA Holding'in rəhbəri Vüsalə xanım Arasun hər bir şərait yaratmışdı ki, Araz müstəqil jurnalistika ilə məşğul olsun. O da bir böyük bir müdürlüyüydü. Və Araz mənimdə hər şey doğrultdu. Araz həmin entuziazmla, həmin həvəslə, həmin o panoramadakı çılğınlıqla gəldi Vestazı qurdu və Rus dilli mətbuatının flagmanlarından birinə çevirdi. Təbii ki biz Araz mənim bizdən çox böyüydü. Yəni bizim belə deyək ağsaqqalımızdı. Amma buna baxmayaraq yəni həmişə bizlə rəftarında da, davranışında da o səmimiliyi həmişə gözləyirdi və kollektivlə də çox səmimi idi. Onun o siz dediniz o dəvət eləməyimizin bir səbəblərindən də biri görünür buymuş ki, kollektivlə davranmaq, kollektivə səmimi olmaq, kollektivi idarə etməkdə bütün qaydalara əməl etmək doğrudan da göstərir ki, biz bu seçimdə, bu təklifdə yanılmamışıq. Baş redaktor olduğu Vestiaz saytı ilə demək olar ki, ermənilərlə, Azərbaycan düşmənləri ilə bir növ müharibə aparırdı. İnformasiya savaşında onun rolu, biz bunu görürdük, oradakı yazılarda, onlarda olan bəxax millətin, ermənilərin bu yazıların çox cırnaması, Rusiyada buna qarşı müəyyən belə təbliğat, kampaniya aparılması, o işin uğuruydu da. Yəni, bu sahədə, bu səngərdə bu var idi. Bir rəhbər kimi Araz Zeynal əvəz edilməz idi. Bir, işçisinə qarşı səmimi idi. İşçisinə yalan danışmazdı, işçisini aldatmazdı. İşçisinin müdafiəsində durardı. İşçisinin mənafeyini heç kimə qurban verməzdi. Bu ən böyük keyfiyyətlərdən biri idi. Belə bir itkidir ki, yeri dolmur. Əksinə, zaman keçə-keçə də daha da ağrıdır. Hiss edirsən, yeri görünür. Düşünürsən ki, arzular vardı, bir-iki işler vardı, onlar eləyəcəkdi, onlar yarımsıq qaldı. Və mən də o fikirlə razıyam ki, insanları əvəz eləmək olmur. Yaxın dost ilgisi çok ağır bir şeydi. O elə bir ki, sən özünün gəncliyi, özünün öz aləmini itirirsən. İnsan bilirsiniz də nə tər olur. Bax, ailədə evladla, yoldaşla, qohumlarla olursan, ancaq insan o dostu ilə olanda özünü əsl olduğu kimi olur. Yəni, çox öz necə deyirlər öz uyuvasında elə bir şey hiss eləyir. Dostu ilə olanda ki günün keçir bir yerdə, həyatı bir yerdə keçmisən və yaxud sən dediyi o bilir. O bir dənə söz deyir, mən bilirəm ki o nəyə işarə vurdu. Həyatımızda baş verən hansı şeyə işarə vurdu. İndi yoxdur, o işarəni vuran olmayacaq. Böyük bir dünyadır. Elə bir ki belə çəkdi apardı özü ilə getdi və bizdən getdi, təbii ki, məndən getdi, dostlarından getdi. Çox ağır, dost iskisi çox ağır bir şey, ağır bir şeydir. Dar gündə yanında olmuşuq bir-birimizin. Thank you.
Her günde birbirimiz yanında olmuşuz, gen günde olmuşuz. Azından haftada bir defa, iki defa gelirdiler çörek yemeye. Esas haftada bir defa jurnalistlerle iş yoldaşlarıyla gelirdi. Oturup söhbet edildi, axı bu ne derdi? Biz şimdi herimiz bu ictimai bir figuruk da indi bütün hallardan. Biz öz dərdimizdən danışmırdıq. Ölkə ilə bağlı, dövlətlə bağlı məsələdən danışırdıq. Jurnalistika ilə bağlı məsələdən danışırdıq. Onlar da hamısı peşəkar səviyyədə idi, məsələn, bana onu deyim. Harada otururdun? Burada. Həmişə burada otururduk. Yerində burası. Burada otururduk başda. Xoşlayırdıq böyle məclislər, zatlar qurmaq, bir yeyib-içmək məclisləri. Hər şənbə günü mütləq bizim haradasa bir yaxşı bir yer axtarırdıq, tapırdıq, otururduq. Yoldaşlarla otururduq. İki nəfər tez-tez olurdu, acı 4-5 də olurdu. Böyüdürdük bəzən o dairəmizi. Araz gözəl sağlıq deyirdi. Çox gözəl bir sağlıq, çox gözəl dedi. Mən nə əlavə eləyim? Onda bir məqamı əlavə eləmək istəyirəm. Mənim yadımdadır 3 il bundan qabaq. Mən bir yerdə oturmuşdum. Mətin Yaşaroğlu, Fərid Teymurxanlı. Xaçmazda Muxtadır qəsəbəsində onların evində idilər, qonaq idilər və bizə zəng oldu, mənə zəng oldu və onlar orada hansısa bir tədbirlə bağlı əyləşmişdilər və orada belə bir cümlə oldu, dedilər ki, olarmı Araz mənim bir dənə sağlıq deyəsiniz? Mən dedim ki, orada hava necədir? Dedilər ki, yağış yağır, ildırım çaxır. Mən də dedim ki, tək ildırım dayansın, yağış dayansın və nəsə deməliydin də. Və günəş olsun. Amma indi deyirəm ki, təki sizin ürəyinizdə, qəlbinizdə məhəbbət ildirimi elə çaxsın ki, onun əks sədası elə geniş, elə yüksək səviyyədə olsun ki, o əks sədadan biz güllər, çiçəklər və baharın ətrini duyaq. Sağ olun, xoşbaxt olun, möhkəm olun. Bunu deməmək olmaz. Rəbiyə xanım, yəni onun həyat yoldaşı, həm də bizim həmkarımızdır. Rəbiyə xanım xəstəliyi dövründə xüsusən çox fədakarlıq elədi. İndi də mənim üçün xatirəsi çox əzizdir. Biz kollektiv olaraq, yəni vicdan olaraq rahatıq ki, son günə qədər onun yanında ola bildik. Bacardığımız, tibbin imkan verdiyi, mümkün olan hər şey onun üçün elədi. Və mən təbii ki, mütləq və mütləq Azərbaycan prezidentinə, Azərbaycanın birinci vitse prezidentinə, Heydər Əliyev fonduna, media agentliyinə, Prezident Administrasiyasının Prezidentin köməkçisi Hikmət Hacıyev və eyni zamanda media agentliyinə və Mətbuat Şurasına çox minnətdaram və hətta sonuncu onun yas mərasiminin verilməsində Qafqaz Müsəlmanlar İdarəsi hörmətli Şeyx Uslam öz jestini göstərdi. Bu adamların hər birinə bizim minnətdarlıq borcumuz var. Hər kəs onun səhhəti ilə maraqlandı. Azərbaycan həkimləri çox ciddi şey, Səhiyyə Nazirliyi. Hər kəs bacardığını elədi, amma yəni bu qədər mümkün oldu. Hisslər olmayan yerdə sözlərin çox olmağındansa düşünürəm ki, sözlərin az amma hisslərin bol olduğu münasibət daha dəyərlidir. Mənim atamla münasibətim də məhz belə idi, çünki mən onu həmişə çox istəmişəm. Mən onu qürur duymuşam bir çox şeyə görə. Bəzi məsələləri düşünürəm ki, işıqlandıra deyə bilmərəm. Amma özü bunu bilirdi və özünə bunu son vaxtlarda da detallı şəkildə deyirdi. Onun mənə birbaşa olmasa da dolayısı yolla verdiyi dərslər, həyat dərsləri, onlardan nə dərəcədə mən yararlanmağa çalışdığım mənasından özünə bildirmişdi. Əziz xatirəsi onun dostlarının, yoldaşlarının qəlbindən heç zaman silinməyəcək. İlk dəfədir ki, mən bura gələndə aral mən qarşılandır. Gələrdim, məsələn, televiziyaya. Yuxarıda hər hansı məsələnin bağlı.
Mütləq iki dostdan biri indi təbii rəhbərlə görüşərdi, mütləq araz gələrdi. Mütləq ondan sonra qırada oturub çay içməli idi yora bura. O ağrıyır adamın. Qəribə hissi. Nə gözəl ki, övvatlarının da xatirində bax elə qalıb. İşıqlığın, ekibin, güləriz, zarafatçı, həddən artıq onun özünə məxsus bir yumoru var idi. Arazın. Nur içində yatsın. Biz hamımız bu dünyadan köçəcəyik, keçdik. Amma önəmli olan bu həyatda necə yaşadığımızdır. Çünki həyatdan getməyimiz aşağı-yuxarı oxşar formalardadır. Amma yaşam tərzimiz, özümüzdən sonra qoyub getdiyimiz fərqlidir və Araz Zeynalov özündən sonra bir parçası olduğu media dünyasında çox böyük bir iz bıraxıb və mən özüm söz dünyasının bir nümayəndəsiyəm. Bugün hansısa istedadım, bacarığım varsa, çox güman ki, bu genetik olaraq məhz atamdan keçir. Mən onunla həmişə fəxr eləmişəm. İndi fəxr edirəm və valideynləri biz seçmirik deyirlər, amma seçim olsaydı, yəqin ki, mən öz atam olaraq Araz Zeynalovu seçərim. Salam oğul, çoxdan görüşmürük. Çayın soymamış götür. Nə verim, şəkər yoxsa qənd, buranın havası. Yəqin biraz ağır sənə. Bir-iki gündə qal, sonra düzündə. Şəhər yoxsa kənd, burada keçib uşaqlığın. Yaxşı pis böyütdüm səni. Səmimi deyid almısan heç burada. Zəhər yoxsa qəm, bir qarış çörək. Ən əsası halal zəhmətlə. Hər bir qonşu qohumadımı çəkir örmətlə. Sənin atan olmaq, ayağım olsun yorğan elə bir. İnan çox qaldım şərəf, pul seçim arasında. Bəlkə düz deyirdin, bəlkə oradan elədi. Yəqin mənəm günahkar köğlüm yetim anasından. Bu əllər bilmir nə doğurluq, nə dinamert hərəkəti. Amma sən hər ehtiyac içində görəndə qanadım eğilir. Qiblə adlandırdığın qazancların yox bərəkəti. Sanki o kişinin şəkli ilə bir getdi manatın dəyəri. Sabahı düşün oğul, necə bir nəsil yetişər. Bugünkü gəncliyin